Buraxılışımız devam edir. Nəcəf Bey Vəzirov adına Lənkəran Dövlət Dram Teatrında Hacı Qara komediyasının yenidən səhnəyə qoyulub. Milli dramaturgiyamızın banisi Müzəffət Əli Axundzadənin Hacı Qara komediyası növbəti səhnə həyatını Lənkəran Dövlət Dram Teatrında yaşadı. Lənkəran Teatrı 126-cı mövsümünə məhz bu tamaşa ilə başladı. Biz bu günləri bu tamaşa ilə deməli Mirzə Fətəli Axundov klassikasına yeni bir çalar, yeni bir rəng qatmaq fikrindəyik. Əminəm ki, Lənkəran Teatrının bu açılış mövsümündə bu hazırladığımız tamaşa bizim repertuarımızda həmişə öz yeri olacaqdır. 19-cu əsrin 30-40-cı illərində Azərbaycan həyatının reallıqlarını əks etdirən tamaşanın quruluşçu rejissoru Dövlət Yub Teatrının baş rejissoru Gümrah Ömər, rejissoru Tərlan Abdullayev, quruluşçu rəssamı Ramazan Ağayev, bəstəkarı Zəminə Əliyevadır. Bu tamaşada təbii ki, Lənkəran Teatrının böyük aktyorları, demək olar ki, truppanın bütün əsas iştirakçıları iştirak edirlər və onlarla işləmək yeni bir zövq verdi. Yeni bir məsuliyyət verdi bizə. Dövlət sifarişi ilə hazırlanan tamaşada əsas rolları xalq artisti Qabil Quliyev, əməkdar artistlər Təvəkkül Əliyev və Sücəddin Mirzəyev ifa edirlər. Bu tamaşada da mənə etimad göstərilib, Hacı Qara rolunu tapşırıblar. Mən də çalışacağım ki, o etimadı doğruldum və tamaşaçılarının ürəyincə olan bir Hacı Qara obrazını təqdim edə bilim. Hacı Qara rejissor Gümrah Ömərin Lənkəran Teatrında quruluş verdiyi 3-cü tamaşadır. Bundan əvvəl rejissor burada Əli Əmirlinin onun 2-ci qabırğası və Elçinin Cəhənnəm Sakinləri əsərlərini hazırlayıb. Hikmət Əliyev, Eldəniz Qurbanov, Bəhruz Niftəliyev, Xəbərlər.